Ölkənin Ədliyyə Nazirliyi Əsiyatl məhkəməsinin fərmanının icrasının dayandırılması haqqında qərarından apellyasiya şikayəti verib. Lakin apellyasiya məhkəməsi şikayəti rədd edib. Məhkəmə Ədliyyə Nazirliyinə ən gec sabah qeydini təqdim etməsi üçün vaxt verib. Donald Tramp isə bu xəbərə cavab olaraq Twitter hesabında bildirib ki, Əsiyatl Federal Məhkəməsinin qərarı Amerikanın milli təhlükəsinə təhdiddir. Stat: İnana bilmirəm ki, hakim James Robert necə ölkəmizi təhlükə altına ata bilərdi. Hər hansı xoşa gəlməz hadisə baş verərsə, o zaman Robert və məhkəmə sistemi günahkar olacaq. Statın sonu. Elam Amerikanın Ədliyyə Nazirliyi də Seattle məhkəməsinin fərmanın icrasının təxirə salınması haqda qərarının birbaşa cəmiyyətə ziyan vurduğunu bəyan edib. Ədliyyə Nazirliyi hesab edir ki, Trampın terrorizmdən müdafiə barədə fərmanın icrasına mane olmaq cəmiyyət üçün böyük təhlükə kəsbidir. Xatırladaq ki, Donald Tramp İraq, İran, Suriya, Sudan, Yəmən, Libi və Somali vətəndaşlarına 90 gün ərzində Amerikaya daxil olmasının qadağan edilməsi haqqında fərman imzalayıb. Bununla əlavə Tramp qaçqınların Amerikada yerləşdirilməsi barədə proqramı da 120 gün müddətində dayandırıb. Lakin Seattle Federal Məhkəməsi bu fərmanın icrasını müvəqqəti təxirə salıb. Qərar Vaşinqton və Minnesota əyalətləri tərəfindən qaldırılan iddia əsasında hakim James Robert tərəfindən qəbul olunub.